eldömesiyle babamla taş elinle babamın ruhunu eldömey olsun. Bu Qarabağ qazilərinin problemi həll olsun. Ben böyle bakıram, bizim başımızın altında yastık koyduk. Sosial şəbəkələrdə vətən müharibəsi qazilərinin Heydər Əliyevin heykəlindən yardım istədiklərini əks etdirən video görüntü yayılıb. Onlar aidiyyatı qurumların onlarla maraqlanmadıqlarını qeyd edirlər. Həmin görüntüləri təqdim edirik. Çək. Babamdan kömək istəyirəm, Taş elinlə babamın ruhunu nəyə kömək olsun? Bu Qarabağ qazilərinin problemi həll olsun. Ben böyle bakıram, bizim başımızın altında yastık koydular. Baba sana başla dönün, bize kömek ol. Amin inşallah olur. Eləsinler, hamıya kömek eləsinler. Her an özde göre bir problemi var.